Bir səsin adı nə olur? Hardan bilərik? Gəlləri kitablarına gidək. Bəli. Gidək, o tərəfdən gidək. Bəli. Bizə lirik eklər gedək. Acaq?
Nardiri. Tapdın mı Nardiri? Kovsel buldum. Bu ne de? Ne? Yok sağ olun polis. Niye sakladın? Niye? Gördü kamera çekir ona. Çok sağ ol polis. Bunun güzeldi. Mercedes.
dəhşəli idi də bəcə, yalnız bir gün yoxdur işdə. Tam devam et de geçseydin. Amar meşe.